Fahid müəllim, ötən məhkəmə iclasında ifadə verdiniz də siz artıq bizim o sualcağızda səhətimizlə bağlı yanlış qaldı. Yenə mən qayıdıram o əvvələ, yəni sualların qısa və konkret olacaq. Siz birinci məhkəmədə iştirak edənizdə dediniz, həm də ibtidaiyyəsində zamanı ifadələr dediniz. Siz həm birinci istintaqda, yəni müstəntiqə verdiniz ifadələrini, həm də birinci instansiya məhkəmə iclasında verdiniz ifadələrini, həqiqiliyin, düzgünlüyün təsdiq edilməsini. Döyüşün içərisində sizin imza etmədiyiniz ifadələriniz var deyə, hə? İfadəni yazmış şəxsi imzamadı təsdiq edəmişəm. Bəli. Mən bunu qadın mələmin özüm deyəcəyim, həm ifadələrdən təsdiq edəm. Mən sizə sizin özünüzün verdiyiniz, mən sizin ifadələrinizə mən soruşdurmam ki, hansı bir digər şahidin və də sizin mavinizin ya kiminsə, sizin verdiyiniz ifadələrdən danışıram. Təsdiq edirsiniz yoxsa yox? Siz Rəhəm Qaziyevin Şuşaya gəlişi xatırlayırsınız. Rəhəm Qaziyev Şuşada olduğu müddət ərzində hansı vəzifəni daşıdı və səlahiyyətə nə ibarət edir? Sonra bu sualı keçən dəfə oldu, mən çıxışımda görmək istəyirəm. Rəhəm Qaziyevin Gedənə qədər oldu olduğu müddət ərzində sizin özünüz tərəfinizdən, orada olan digər silahlı dəstələrin komandirləri tərəfindən kimsə onun hər hansı bir əmrini istifadə etməyə gəlsin, ona tabi olmasa, belə hal olur mu? Həmin vaxt olur. Hamı yəni öz tabiəsini göstərir. Mən xatırlamda şöyle söhbət, hamı mənim yanıma gəlir ki, hər vaxt. Hamı istəyər ki, mütabiyyətlər qarşısına mı gedir? Aynen. Bəs Rəhəm Qaziyevin dediyiniz kimi, ümumi rəhbər ki, o komandan kimi təyin olunmasına, onun özünün münasibəti necə oldu? Etiraz eləmədiniz mi sənəncə malı göstərişə və yaxud da necə qəbul edin onu? Bilmirəm mən, deməli o... O tapşırıqları verəndə, əmrləri verəndə, Kimi verirdi həmin əmrlər? Hansı səlahiyyət sahibi kimi verirdi? Genel qurumun bir səlahiyyət gördü ki, o da bu səlahiyyət gördü, görüşdən gedirdi, posta gedirdi, posta gedirdi, görüş olanı görüş edirdi. Bu da ayrı-ayrı kapı o, dəstələr, paparınlar, bilir-bilir, məşkədə ayrı-ayrı yeri yaptırdı. Görüşün bu səlahiyyət doğrulda üçün kapı başlıq verilmə çəkmişim lazım. O orada olduğu müddət ərzində ondan başqa kimsə, ayrı-ayrı o batalyon dəstə komandirlərinin tapşırıqları verirdi. Orada hamısı ağırlı komandan çəkildi, sonra ağırlı yaralı olurdu. Aynen. Bir de bir sual verir size. Rəhəm Qaziyevin o Şuşadan gedəndən sonra, ümumiyyətlə ki, onu qarşılar. Rəhəm Qaziyev öz səlahiyyətlərinin bu və ya digər hissəsini sizə neçə dəfə həvalə edir. Hansı vaxt gəlb qarşıcının ibarətini bildirəm sandırlarsın. Keçə bəlidir. Hə, elə onda səhərdin biraz pisləşdi, orada da qaldı. Bu sualda səhərdin pisləşir nəsə? Özərə başım. Yine bu gün gəlmiş olma Allah, kədə səhərdin səhərdin. Yox, maşallah, orada peşinə baxanda bu dəfə yaxşı. Olay deyil, yox. Yox, bax. Fəhəm təsiri olur. Mən bir sistem qəbul Allah gəlmiş olma. Bir Ötürazınız yoxdur, rəhsələr yoxdur. Siz hansı səlahiyyətlərin tapşırılmasını xatırlayırsınız? Nəyə tapşırılmasını xatırlayırsınız? Hansı səlahiyyət tapşırılmasını xatırlayırsınız? Səlahiyyət tapşırılmasını üçün mühafizə edirik. Səlahiyyət olduğu şəhər qorucunun müddətdən müdafiə olunur. Səlahiyyət ayrı olunur, səlahiyyət olunur. Hər cəhət mühafizə tapşırılmasını xatırlayırsınız.
yasal anlamda yok, lazım değil, ben gönderdim. Yok, bir dakika. Hemen bir dakika gözüme. Siz şurada ne başlıyorsunuz? Ben şurada sunuşam. Mahim gördüm. Gördüm ben. O rahmetli kardeşini indirdim. İliyle. İliyle, belli. Birinci yıl dönmüş, değil mi? Birinci yıl. Bir de ne bakardınız siz? Ben bir de daha yaşam. Artık şu şarkı ayrılmıyoruz. Şu şarkı Yani yetkisindeyim. Evet, hazır hastalığa ulaşmasına iştirak edeyim. Size ne var? Bir kere bir merhamat var ki, şuraya hücum gözlemli, şuraya hücum olabilir. Ben nasıl bir hücum olabilir? Evet. Yok, ümumi gözleme başka şey, yani konkret olarak. Ama yok, ben bunu bahsediyorum ama ben gözde olan şeyden bahsediyorum. Ben her vakit isteyeceğim ki, isteyeceğim ki, bu var bir tane çok gördüğünü var. Ben herkese gitmez bir şey. Adresin her vakit olmuyor. Ben yok gözlerim. Ben eşittim. Ben onun için muhalefetleri gördüm. Ben baştan başladım, baştan başladım. Yarın bir çağrı sayesinde aldım. Şimdi... Hedeflerin nalı hasılını istedik, sağlarını dayandırılan, lütfu. Ben de şöyle bir kalp var. Bu yüz öğrenciler olarak çıkacağım. Yarın sen ben de. Geldi derken ne gerek bu işin? Sıfırdan tanıştığı zamanlar çok olsun.
Bu ufaktır. Ben de dedim, ben görüşen o kardeşlerdi, bu ilgili bir yalanlık var. Sual yapıştı, kendi kere kapıma dedi. Cenazeme dedi mi? Ona dedi. Ha, bir o çocuğu da sen üçüneyi ver. Ne görüyorsun dedi. Şimdi ki, sizlere ne bir dedi, görüyorsun dedi. Şimdi ben var ki, ben malzeme ayarlı. İş yerini çıkar çok. Nasıl ben bir şey yok. İzazı veriyorum. İzazı verebilirim ben, bir şeyden olmadı. Sen de oldu çünkü. Yok, sen, siz niye geçiyorsunuz? Ben ne gitmem. Ben vermem bana malzeme ayarlı vermiyorum. Ben gitmem, ben malzeme Yolda iki adamı sonra adamı bırakmaz. Sen bir şey. Şu an eski mahkeyede kalmak oluyor. Cami fikratlarını geçerli oluyor. Önce şu alsın. Benim de öyle. Bunu bir daha şu adam buradan attığı zaman 5 tane tak, 10 tane verdim ben. Bu uygumu aldım, 6 tane de oku. Bunun ne gerekeni nasıl her günlerine ben şu an görüşürüm. Şu adamı bir kağıdımızda bir kalay edin. Yine mi olur? Buna gözler var. Gözlüğü bir anda alıp sağlık. Yok. Ben bunu sorumluyum. Bir en zorundayım. Gayreti bozulmadan ilgilenip görüşmeye. Burada bir şey yok. Bunu ben yıkım başıma bağlı, başa çıkmaya, parmağına yıkıldım mı? Mesela orada çünkü... Bu nazirde bu benim nazir yaptığım yönetici var, işte yani ben de yaptım. Mesela orada çünkü, şu anda bak. O, böyle bir yandığımız yolu, Mehmet Murat'ta, bizler olmuşlar dedi. Mehmet Murat'ta Sinan Murat'ta bir falı verici. Ben, öyle de senden, şu anda şimşan, akşam seçtim. Sonra dövüş diye gelir. Sizin için çıkarmıştır. Aynı mesela bir kurşan ya yaranan ya o ince hale oradan çıkıyor. Bak bu askerlerin oraya gitmesi, sizin ön şehrinize gitmesi, karşısında kim olur? Ben de böyle bir şeye. Aşağıdayım ben. Şu anda zarfın altında olmuşsa. Evet. Şu adam çıkarım, bu baslar ile girer. Başkasın. Şu adam sanmıyor, son partisi isterler. Çıkıp sabra başlayıp, yağlamış çıkmış aşağıya. Yok çünkü yine böyle. O da Siz geldiniz, Tunç'a çatanlar, o tarih erkekten başka, daha kimler görüyorsunuz? Bu soru zor değil. Ben Kıraşan Ortağı'yım. Bu soru zor değil. Eğer Kıraşan Ortağı'yım. Bu soru zor değil. Bu soru zor değil. Orada değil. Kim? Bu soru zor değil. Ben Ortağı'yım. Siz ara geldi. Ben yaşım oradan orada. Bu soru zor değil. Ben Ortağı'yım. Son zaman görüyoruz, seçici de var üstüne alıyor. Bir tane herhalde. Zan mı? Zan mı? Zan mı? Zan mı? Elçi Mehmet olur. Bu sorunu dedim ben, sana çıkınca masraf dağılır olsun da. Ben akşam olarak, neyse olarak, ne yaptım,
همچنین کردم که پوشتیاد آمرن به هر از شیر من چون بیدن هر از جرد تاری علیه قاید اللهسلام من اشترم اون هتاسمزه قایده مادرم او گره قاید از پوشتیاد بیز او را گرم ده که بی آن که بیرو سوژه بوده بیرو سوژه Kuşlar bir hayvana kadar dediği dakik kelise gibi. Çok var. Gece yarın. Yaşlar kumaldı, karabuşlarda her gün olduğu sağ bir şey gibi. Öyle, evet, bayağıdım ise sağ dışı dörtlü. Evet. Bayağıdım ise sağ dışı şuydu, dördü dedi ise. Akşam sağlık, ben bilmem artık. Allah, bir an yedi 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 yedi. Yok, bunlar karnım oldu ha. Bir daha şey yedi. Ben daha aldım. Kesen demek ki prosesler olan sözde değil, sen de ben yaptığında. Var mı? Var mı? Var mı? Bir var size bir buçuk görersiniz akşam karanlıkta, gece eve. Bir lokal görürsünüz mü? Çok var. Ben çıkmış ana bu ağaçta, öz rastladım ben. Evet. Ben Yerlak'tan çıkmış ana. Neyse de çıkmış ana, değilim şefimle. Sıralı kendilerine gittim. Erler mi ben burada geri çıktım? Saat geçiyor. O yol, bu bak yolu, erlemin ne kadar çaymışım? 6-8 saat çekiyor. 6-7 saat çekiyor. Ben bunu duran şunu gökyüzünde, ben de yer yoldum. Belki bir şey açam, ah çekildi, kasan kasan dedi. Bu süratimi giremezdim ama. Bunu da dezavantörün gereksizlik diyorlardan çıkan vaktiniz mi? Ben benim de vazgeçmişim. Siz o bir mevzoru 7 saat ben hiç de gelin. Benim ona göre de dediğim gibi teyze ben 7 saat burada yolum durdum. Ne zaman ki erken burada görmüşüm. Saat bir sene dedi. 7 saat de sen, en 9 saat. Ne saat neyse lazım mı dedim ben? Neyse lazım mı değil? Güzel. Vallahi doğru. Güzel olan bir şey tecrübesine göre ki Elbrus orucu Elbrus orucu ne vakit sonra çıkıp bizi onu mermesin evladından ne vakit sonra da olur fark edemeyiz Elbrus orucu dedi ki ben 9'da sadece olarak bir de ayetinden getirerek yani ve hem gazeteyi de tesliğe de size tesliğe de ki o yurttarlıkların teyareni o mevkileri vurması o da vurur saat 15'te 19'da 17 diyor. Onu ben Bir yatağı, onları birbirine getirin buraya. Ben 3 gün süremiz verecek. Aynen öyle. Ben bizim şahı verdiğimiz gibi, ben kere
yere bak. Uşağına gelin, sen de uşağına gelin. Çünkü uşağına gelin dediniz. Demek ki sen değildin. Bizim sürücü zatına uşağına gelin. Baba da öyle. Orada şey geldi. Neyse orada da bir söz söylet oldu. Şu ben bir şey var. Baba bir söz işletti. Ben de bak olabilir. Bak olabilir. Baba kim değil? Ağalar elime geldiniz inşallah. Ağalar. Aa, çıktım şöyle. Şöyle çıktım. Benden bir arası çıkar. Kürtüyle her şey gördüm. Dedi ki, hayır, burada bir buz bozuk. Kendi uşağı bir dağıttı. Bunlar bir eski bankeri var. Bunlar bir daha al. Bu yılı bülesi kalmayan bir çocuklara. Bunlar bu beş kereştü. Bunlar bir eşi meher yiyor. Al, mısır süreler uşağlar bize. Üçü geldiler, bu ana uşağı. Dedi, bir kriz alıp, çok kereşimler aldı. Kaydarlar. Al, seyre ediyor. Görmüyorum şu anda, bak gördüm şu anda, bir şu anda. Ona bir kişi istifade şey kaldı. Yeni bunların namısı, seher hastalarda bunun namısı kasacak, buna kalamıyor. Çok açlığı görmüyorum şu anda, onu buradan kapatarak, herkese mi ulaşma? Aynen. Ya biz o uşağın kaçmanı yok, elimizi. Elimizin koridorunun gözünün uşağına kaçırması. Valla ben şimdi sabahlar etmesine baktım, saat 5'e düşüyorum, gördüm. Siz evet, yere oturmuşsunuz, görmüşsünüz. Ben görmüşsünüz. Evet. Onun kesinlikle gülür mü? Ama dur bana şahane şunlara bak, ağzına bir bak. Ben başım bir orada oldum. Ondan sonra ben gece seherine gelip başım da alacağım orada. Ondan da ki, kaldan yolu çekti. Sen gidiyor, o zaman geçen gece. Ha, sen gidiyor, o zaman geçen gece. Kuşlar aşağıda sağlıklı bir var, ben başım bir orada. Orada da yapacağım. Eyle, o kuş gülen oranın arası olan bizim 3 kilometre vardı, sağlıklı bir var. 3 kilometre, 3 kilometre. Ben 3 gün ben ondan sonra da çektim ben orada. Yetim görüm öldü, erkanım var, sağlamak, son zamanı var. Ben saat bir sabah bu olay, erdim ben. Yok, saat belki bazen de öldü. Günüm var, ne diyor musun? Sen her gün... Akşam var. Yok, akşam ne akşam? Ne diyor musun? Yok, ne diyor musun? Yok, ne diyor musun? Akşam saat. Ben de öleceğiz, ben boyunca sağlık varsa. Vermiş, kısa bir sorum olacak. Burada... Mehmet Mehmet ifade verdi, bu evi sorduğum gelmesi kalacak. Ben de onu yazmış ama mübahşe edemiyor ama onu hatırladım. Orada onun bütün kamancılar kaldırılırdı, ancak Elçin Mehmet'in kaldırılırdı. Vahit bayram orada, böyle ibadet eden, menem menem diyebilen, neyse alınmadı söhbet edildi. Bunu mu nasıl kim ben menem diyebilirim? Neyse de Elbrus'ta size söhbet alınmadı, var. Ben, ben, iclasına iclasına yıkışmışım, ben kaldırmıştım. Yaşlı bağlı çözdüm. Mehmet'i karşı derdi, ben ona gelip sallıyordum. Evet, devam edelim. Dört tanışın biz de işte. Ben de Sonra ben diyesi çok yok. Sonra şey yok. Geçim ben. Yapmaz kalır. O da geldi. Çok yok. Cevap olur. Sonra cevap versin biz. Nasıl? Ben de o hafta yapar. Ben de öldürürüm. Hürmet'e o da sohbet edilir orada. Koy Koy razılaşsınlar, ne tür cevap var diyorsun. Ne sual oldu? Ayakşak az sual veriyorsun. Ayakşak az sual veriyorsun. Ayakşak az sual veriyorsun. Demek ki, ifade verdi ki, sırada Elçin Mehmet'im, ben Nizami Mehmet'im, Vahit Bayram'ım, bir de Elçin Soruç'um arasında bunlar medya noktasında var. Yani karşılığında vardır. Bunlar birbirine razılaşmıyorlar. Hamsi, hakikaten ona bence olduğunu bence Mansur'a dedi. Neden bu bölgede olmak geldi karşı kapıda? Daha emrin hafif gelenden sonra ben herimizden dilerim ki tarih yapıcı, tarih yarışan var. Bunu geldiğinde müdafet naziri emrin gelenden sonra kamandan ben çiftim, geçsin çiftim, geçsin. Tabi onu bana garantileri. Yüreğinizden kamandanlık geçmedi. Ben değil. Ben kamandanlık görürüm kamandanlık. Doğru. Sen geç ya, 30 yaşlı ben neyse. Bayman, sen de ifade verdi. Demek ki bir Rahim Gazi'nin kitabı Bakı'ya girerdi. Kamindanlığı size tam söyledi ama her bir kere siz kaçmıyordunuz. Gerçi Mehmet Ola da bu her bir ameliyatları, hücumların karşısında almalı. O buna bir aydınlık getiriyor ya, konkret bir şerde kayda kanlı yaramazsın. Siz de ayet neydi? Elçin yaşamadı. Vallahi o şerde kayda yeriz. Vaktan o kadar kesildi işte, o kadar kesildi. Beşiklerin beşiklerdeki ne vaktadır? 12 yıl, 13 yıl sohbetten kesildi.
Elbette ki orada ben şimdi hangi araçlarından dışarı çekebiliyorum ama ben böyle bir sövbenin reisiydi, Paris'in 4-5 bölümü var. Ben de silah vardım, ben de dışarı çekebiliyorum. Hamza, ben öz Paris'inde olayın emri de bildiğim, mesuliyetim de bildiğim, eğer bir yeri bu ayı çekten kurakları mevzu emri var. Ailesin 60'ı bir tane otelini beraber etmişti. Bunlar meleğim, bu var. Gördüğünüz tavşırdı bu. Onu da işin dinlendi de işin. Hem de esasındaki ben polis geçtim. Elçinin işlerine müdahale edeyim. Devleri ben, resim vermişim ben de. Sonra bak olmuş bir anlattı, ben dedim de. Ben hiç uçuşu yok, bağlı başlarım, çok sağlamadım. Siz bu boykondan sonra bak olmuşsunuz. Ha? Bu boykondan sonra bak olmuşsunuz. Peki siz sonra bak olmuşsunuz. Ya siz sonra bak olmuşsunuz. Bu da sonrasında vardı galiba. Yok, sonra da olmuş. Siz geçen defa sual veririz. İttiham tarafında, serbest ifadede de. Yazdık ki Rehim Gazi 2 defa Bakı gitti, 2 defa sabahları bana tapşırdı, hərbi işleri içine. Kaydandan sonra da benim otağımda oturup, bunu rayon rehberliği təsir edə bilər, tam qıraq getirmişti. Polis növbəsi Ferman, Şuşa rəisi Orduxan təsir edə bilər. Siz bana serbest ifadı təsir edirsiniz. Ben Gazi'ye bu grafları tekrar başlayacağım. Tekrar anlatayım. Yani. Yoktu başka soru. Hayır, ben çok uzaklıydım mesela. Birinci, o size bir söhbet vermiştim. Sizin kafirizler için postlar yaratmıştı. Değerinizden geleni değil, namusunu inkar edinler ediyor. İşler yüksiz. Hamusun özünü dağışanlar geldi burası için. Eline sizi hal verirlerdi. Ediyor. O tuşlu postlukta tutulan adam sizin yanınızda da sizin başkanım var. Başkanım. İlhan Bey'le. Bizim işte polis senin başını kaçırdı. Evet, evet. Mesela bize merhabat geldi ki dedi. Başını asırdılar, başını. Abi bu çil oluyor. Ben götürdüm basın polisine, sen gelelim başını asırdılar, saklayayım. Evet. Bu kılasını satabilirler. Bu tuşlu tutular, kaçarlar geldiler. Bu adam aile vatandaşı. Abi polisin başına var. Bizle gelmiş dövüşmeye. Dövüşmeye gelmişti bunlar. He. Hem de koydu dışarıyla, bu oyunu öldürüyor. Sen böyle mevcut kulağına dışarıya kesler. Bu ben yanımda bir şey için kulağına. Evet. Gerisinden boğurum. Yok, kanda yok da ben hani uzandıyız babayı. İndik bilimizden nasıl kanda varmıştı. Bu başı olma yani. Polisin başına var. İndik de hemen de değildiler. Çıkardılar televizyonu, ben de evden alıştılar. Millet bu yukarıda olan seviyelerini seviyesizliğine yedir. Binden sonra çıkanlar bir adam gönderiyor ha. Bir adam gönderir yanına sana bir o maçın meselesine. Ben bir nefret öder amacımda. Kazayi Paşa'yı görmüştüm. Amarok'a üç tane Sütanyan yolu askanlar. Kuryem abi. Kuryem ha. Bunların dostlarım başlığıyla bezlandım. Neyse Kuran'ın içeri patlayanlarla kavuşamın geldi. Ben de uzlaştım. Dediler ki içeri girme kahramana. Bildi kahramana. Taş altından bir dönüm. Hakkı için vardı. Bir nefer. Demeli bunlar da biraz şey. Bunlar eten soğukluysa okurken kavuşur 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 kavuşur. Sen bir beni silah çekeceksin, onu giyinemişsin. Demen sonra mesele kaldı burada, bilmiyorum, o bizimden böyle der burada. Kahramanlığı. Öyle bir şey, kahramanı da pay verilir. Dedi ki, İngiliz mavi yazdı, dedi ama. Kitap dolu. Allah bunlar var. Kahramanlığı dedi, benim kahraman kaldı olan bir kere topu alsın. Kahramanlığı için her yıl olarak dolu. Dedi, Allah aşkına, ben diyor, onu çağırdıkça bir şey, Emre Bezbey'e öyle bir ücretle. Hemen onda yok. Ne yedim ben bu aydınlaştırmak lazım. Vahir. Şimdi daha şeyden bir tutarlı da sen ayın 8'inden daha açtın. Mayın. Ben ona çıkmış bir transfer olsun var. Sen saat 7-8'in yarısı ben senden telefonla daha açtım. Ben de. Ben değil. Kaldınızda mı? Ve sana dedim ki ben bana derdi de Tobin her yerde o. Bir mavi bir de idare edilsen kendinize de çözdüğünde 100-100'ci dirilişle var. Sen uğray git. Üç herhalde ben çıkıyorum orası. Sen kim bak düz diyor. Hemen tarif ediyor. Hemen ben de evin çıkıyor. Sizin kartınızda mı? Yanımda mı? Siz çünkü hani dedi ki ne be? Benim hazır hisse var burada dövüşlerin uçaklar. Sizin dört şehir getirdiğiniz hisse. Evet, evet. Çünkü değişik bir şey geldi. Uzun doğru olmam. Bak hemen gün. Evet. Ama sonra hemen geliyordu bir gün. Demeli ben haradasa seçildiğiniz şeylerim ben. Ben 15 şehir çıkarsam.
Düz deməli 2008 sənə. Avtomat biliyor, 2000 ona yaxında. 204 dənə avtomat. Bir de LPK, bir de 200, hamısı bir 708. Tavuşlar nazirinin təhsilatlarına kadar təhsil edilir. Onda, yani o sayı hamısı mənim yanımda, çünkü içi məndə adamlar var, bundan ağır çıxın, ama silahı yok. O məsələ ne oldu? Bu da harbası deməli, orada da mən hər il dəqiqədən dedim ki, vahid Bayramov gəlir oraya, silahsız da ağır olsun ki, ləngimə. İndi oradan çıxıp 9'da, 10'un yarısında çıxsın da ben bilmirəm. Bak oradan bu tərbiyyə. Ben bilmirəm, saat bak Eytaröz da vardı kendilerde. Beşik Eytaröz da gittik, Eytaröz da tarif edildi. Ağlamı gelsin, yine içeri zarsa kadar gitmedi. Dedi ki, yine bunu şu ikilerin boğazı. Tarla bunlar burası, ne gideri ikilerin daha. Orada gelceden ıslahı gibi, böyle eksik işe yaramadım. Sonra işte bir doğru sıçı. Yıldız, sallat var orada, güven taştım. Tədbəri qoydu, uşaqlar tədbəri bağlı, bəri bərgəndi oldu. Ondan sonra bana bir uşaqlarda bağlı, sonra dedi. Saat 5-yə çəkib akşam, 5-yə çəkib, 6-yə çəkib, 1-yə çəkib, bunu mən bildim. Bu günün olaydı. Yani onun tarihinde burada memurlar da şu rehmetli babana da şu rehmetli da şu biz 9'da bayramı olduğu yola kaldık. Bu hadise, bu proses sizin memurlarınızı zaten ve o desteklerinden sizin hatırınızı Ben bir şahımı geçtim. 9 saat. Ben de ola şeyle ben 10 şeyle de demeyelim. Ola şeyle ki ben de ki yardımlansın ki ben öyle tarif. Ben yanımda ola şey, ben her şey ben abi yanaşan adamım. Aynen. Bir ahırıcı sorun verelim. Ben çok daha istemem. Kaldı ki o işlerle şahı olduğunu durdur be. İsterse de Şuşa'da gelenden sonra Şuşa'da olan silah sursatla tehlikede Şuşa'nı müdafiye edemek onlar da olmalı. Aynen. Siz dördünüz burada. Mavi'nin reisi dördü ben. Yani Şuşa şehrine vaktan intensif ateşler tutmaya başladı. İntensif hansı vardı ama ateş yarattı oldu. Valla her bir şey vardı ağzından başına evet, başladı. 8'de de. 8'de de vardı, 8'de 9'da da vardı. 92'de de bir kızışık. Daha az. Size doğru nasıl bir polis reisimizin kişinin varlığı. Bu müddet erkinde, şimdi komendant terimatörü, terimleri, sonra diğerleri. Hansı vardı da bu Şuşa'nın müdafiye ödüleri. Bayağı bir şey. Daha güçlü oldu. Avarması nasıl olması dillerde, şehirde. Bu müdafiye ödüleri. Hansı dövrdə daha güclü olur? Daha güclü olur, əvvəl başlayanlar. Bax, hansı vaxtda olur? 88-dən başlayanda cəmaatliyində bazı uşaq varsa, o dərdə bir şahı üzərə çıxıb, şeyləri gələrlər. Hansı dövrə gələrlər? Nə vaxt? Bunda haradasa bu tam qızışan dövrə gələrlər, 91-ə, 91-ə, 91-ə zədə gələrlər. Bu silah artama, polis artama. Sən bu Erdal Uyan deyilsin, hə? Erdal Uyan. Erdal Uyan, həmin müddətli 24 nəfər bizim işçimiz vardı. 93-də gələrlər. 24 kadar bizim içi var. Sonra da attı, geldi, cemaatı gördü ki, polis de attı, cemaatı düşündü, gördü ki, duvar kızıştı, gördü ki, tüm cümlenin günde bir sıkıntı verdi, azat edeceğim, bir sıkıntı verdi, sıkıntı alacak, bir şey verdi. Beni bir an geldi, polis. Sonradan bir şey. Ben cemaatı bu kadar yapalım, o altında bir uşağı oldu, onu ben derdeleştim. Bütün Karabağ'a kalmış diye ben düşündüm. Erdal buraya vardı. Sonra bir müddet onların bunu kırdılar, tutmam. Yani bir de hafif çok bir de uçuk verir, bir uzak uçan var. Kimin gözünü şöyle? Aynen. Bunu bir nezle talep edelim, kim kapı bulacak? Bu sağlar bir haberde olarak, ben böyle şimdi bir sonra da 91'den sonra şu an müdahale. Yavaş yavaş düşün. Sen gidin hadi. Ben. Onun sebebine, gözünüz bir sebebine bir sebebi. Sebep o imkanı boş ver derim. Görür çünkü ben gelirim, ben dalınca gelen yok, doğrusu gitmiyor. Dalınca gelene de bir gelin hikmet veremiyor. Aynen. Polis rəisi vəzifəsindən başqa daha hansı səlahiyyətlər var? Bəs bəlkə haşiyə bilir. Şəhərdə polis rəisi vəzifəsindən başqa daha hansı səlahiyyətlər var? Bu da düşəcək mi? Malum olmuş, hem de yolunda ayağımı görüp taş yarayı için. Heç kez gitmedi, heç dört tane rəis oldu. Hamısı tabiri, 7 yaşı vəzifə gittim ben. Hava yanında kamerinden düşünün, siz bunu çekirdiniz. Olmuş efendim. Ne var ki? Nasıl baktın, nasıl Şəhərin işğalı olduğu da siz təbirlərdə yoxdur. O
Kuvvetçiler hem Umut Kamil'den verilmiştir. Yok, ben hem güzel doldum. Ben hem gazi, her şeyde çok şu an hem savaşlar isimler açılmıştır. Bunu sizin kazanımı değil mi sorulardı cevap olarak? Öyle ben kilitlendim, ben kapı olarak kaydadım, ben kaydama çıkıyorum. Kamil yaptım. Niye çıkıp yaptılar? 577 okudum. Çünkü 577 ile o komandanlığı seçtirdiler. Yani komandanlığıyla komandanlığı seçtirdiler. Komandanlığı seçtirdiler. Doğru. Ben olmayan için... Erdoğan çok yararlı. Erdoğan çok yararlı. Sonra kurmamışsın. Bel, o olur. Deməli, həmin bu müddətdə, mən o bir müddətdə onu icra edirəm. Ondan sonra ki, mən gəldim, mən müdafiə naziri təyin olunandan sonra Ali Baş Komandan və o dövrdə Prezident Vəzifəsini icra edirəm. Yaqub Həmdəyovun 618 nömrəli səhvlər vəzifəsi fərmanı ilə təyin olunur bu komandan. Vay, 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 vay. Və İşğala qədər? Yox, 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 2 ay müddətdə, əsasən mən 2 ay müddətdə. Ama o ki, Temmuz oruç yok ki, təyin olunur. Təyin olunandan sonra ondan az müddət yok, ona həm də komandantlıq qalışırdı. Yəni, əvvəl birinci komandir briqada, sonra da qalışır. Bütün fəaliyyətlər var. Hayır, onun topuza gitmələr. Hakkı ne? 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 Hakkı mən səlahiyyətim dövür, vəzifəm dövür. Ona bir hərbi sürəyir, yadına çoxsun. Hazır Surahanda silah qatmışdır, onu alın. Yox, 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 onu deyirəm. Dedim ki, bu hərbi işi mənim öləcəmdən götürür, gəlin yanına. Yadına bu sən. Dedim ki, bak, hərbi, ona bir hərbi sürəyir. Bu gəlsin cəmat idarə edəsin, mən eləyə bilirəm. Bu mənim işimdir. Ya yadında olar sən. Sən dedin ki, bu sorun çox var. Yaxşı hərbi sürəyir, bu sürəkdən gəlin, orada gəlin. O, bu hərbi sürəyir, bu. Təyin edəcək ki, o da əlçin bilirsin. Şu anda da öyrəsində təhvi. Həmin bölgədə, daha şüphedən o generallarda da içərilər çox. Saldatların generalı var. Yox. Yəni, bu şey öz dəki, bax gözü, burada məsələn çox məqamlar var. İki kəlmə Azərbaycanın olub belə ləhçə ilə danışırsa, yəni, o öz qeyadırsın. O əlində silah olub, körülü döyüşüb gedən adamların 70% önləri çıxıb gedir. Yenə bir dövrün, özü də indi hamı danışır ki, özlədirlər, qanun, hüququn xətti ilə sual verirlər. Suallar. Ya bu mənə özdən gələdi ki, İranda süt tapışmaq edir, bunu çox tez atlarım. Süt tapışmaq edir, araba olduğu üçün bayraq olduğu üçün. Yox, özü çox güzəldir, cəmanışır mən. Adem oldular. Evet, bu ayıcılar. Ne dedi, sen ne dedi ya? Dedi ki, İran'da süt tapışmaları dedi. Gelirem İran'da ateşin sayılasın. Ateş yedim, dayandır ki, dedi ki, ben özümü tanışırsa, atsa da bu da bir at. Peki dedi, şu anın gerginliğine saklıydı, açmaya saklıydı. Dedi, Azerbaycan'da geldi, Polatlar'ın kurulu, Azerbaycan'ın kabağında. Çünkü attı, Azerbaycan'da. Dedi, Ayazlıklar'ın bu yakın hakimiyeti. Orada da dedim, ben olacağım, burada da dedim, ben olacağım. Dedi, siz için ne ders verelim? Sen mal kimi işin değil. Kime inanın? Muharibə qalmışdı qıraqda. Döyüş qalmışdı qıraqda, başqa düz Gələnin qalıcı gedib, maskeyləsi tutub, dedilər, uşaq qalıb, mənim üstündə bilirəm, deyilir.
Ben böyle şeyler çalışıyorum. Vicdan mahkum. Günah her şeyden mahkum. Benim Azerbaycan'da nümayenlerimin tüm ülkelerin tehlikelerini razı ettim. Aziz hemvetenlerimiz, cenablar. 21 sentyabr 1994 yılında Şuşa ve Laçın işgalı ile əlaqədar günahkar qələmdən verilən şəxslərə qarşı böyük təxribatçılıq əməli nə əl atılmış, xalqımıza qarşı edilən xəyanətlər üstünün aşamamasını hiss edən müəyyən qüvvələr bizi MP-nin Milli Təhlükəsizlik Naziri İstintaq Təşkilatından uğurlayaraq öz məscidi məqsədlərini həyata keçirmək istəmiş, lakin buna nail ola bilməmişdir. Onların əməlləri uğursuzluğu ötəmiz eləmişdir. Bizə məlum olmuşdur ki, dövlət orqanları bu haqdan istifadə edərək bizi cinayət əməlinin, bizim cinayət əməlinin üstünün açılmasında qorxaraq qaçmaqda təqsirləndirir ki, bu da reallığa uyğun gəlməyən dövlətin aksiyanın həyata keçirilməsində iştirakına dair şübhə yaradır. Məhkəmə prosesində müttəhimlərə verilən iddialar dip-dip davamlılar olur. Cinayət tədricdən açılır. Müttəhimlərin münasibliyi üzə çıxırdı. Bu təxribat məhz buna qarşı yönəldilmişdir. Ona görə də biz məhkəmə prosesindən davam etdirilməsini və bizim prosesdə iştirakımızın təmin edilməsini tələb edirik. Bunun üçün, birinci, bizim təhlükəsizliyimiz məhkəmə prosesində beynəlxalq və ictimai siyasi təşkilatlarla olan müşahidəçilərin iştirakı təmin olunur. İkinci, qəti imkan tədbirlər verilir ki, gecələmək üçün yeri özümüz tərəfində müəyyənləşdirilməsinə şərait yaradılmalıdır. Üçüncü, məhkəmənin genişi, geniş zalda keçirilməsi və televiziya ilə birbaşa əhaliyyə çatdırılmalıdır. Əgər dövlət orqanları bu cinayət işinin açılmasında maraqlı tərəf kimi çıxış etmişsə, onda bizim əgər dövlət orqanları bu cinayət işinin açılmamasında maraqlı tərəf kimi çıxış etmişsə, onda bizim şərtimiz həll edilməz problemə çevrilə bilməz. Bir də daha indiyə də bizim taleyimizlə oyunlar oynamış səlahiyyətli orqanların məhkəmə prosesinin göstərilən şərtlər daxilində davam etdirilməsini tələb edib və bütün xalqımızı BMT-nin Azərbaycandaşı nümayəndələyini, xarici ölkələrin Azərbaycandaşı səbirliklərini, bütün demokratik qüvvələri bizim ədalətli mövqeyimizi müdafiə etməyə çağırır. Göstərilən şərtləri yerinə yetirilərək bizim məhkəmə prosesinə dəvət ediləcəyimiz üçün səbirsizlə gözləyirik. Hörmətlə, Azərbaycan Respublikasının Sabiq Müdafiə Naziri Millət Vəkili Rəhim Qaziyev, Laçın Könüllü Allah'ın sabit komandiri Azərbaycan Xalq Səfəri sədrinin müavini Arif Paşayev 23 sentyabr 94-cü. Deməli, bunun bir 22, bir də 24-cü. 24-cü bu qəsələ mənə gəlir çatmıydı, axtarılır. Mən xarşı ilə bunu içəri alırım. Təqdim edin. Çox da olur. Polisə var. Yeah.
suallar kimi deyiniz ki? Bu serbest bir ifade versin görenler. Neye bakıyorsun? Bir göre buraya gidiyor. Gel, gel, siz başlayın. Siz hazırsınız. Onda ben ben sizi suallarıyorum. Ben hocam, kalanlarım emredilerim. Ben siz de tutmak buraya da. Sizin adınız da bayram. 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 Şimdi onda kaptanız dedi. Bu nedir? Kaptan mani olmuşum. Şimdiden sonra mani olmuşum. Şimdi de çıkmış ama. Hürmetli sizler, ben suallarımı ancak bu araşi, yani ekspertler dediği araşi zaten bulmuşum ve hemen araşi zaten de yaxşı olan ki, hürmetli Cenab-ı Mayur bu meseleleri aydınlık seviyesini çıkıyor. Sizin ixtisasınız da olur Halim. Mənim ixtisasım, mən Kiyev Dövlət Universitetindəyəm, kartoqrafiya tədrisidir. Kartoqrafiya. Bəli, ancaq xəritə işinə məşğulam. Taktiki məsələlər heç birini mən həll edirəm. Sən burada konkret məsələ qoymuşdun cənab. Hərbi ilə dəyərləndirmə çalışırsınız siz? Bəli. Hərbi, mən hərbi ixtisasım xüsus deyən ixtisas hərbi topoqrafiyadır. Bəli, hərbi topoqrafiyadır. O saha ancaq mən hərbi topoqrafiya sahəsidir. Hərbi ixtisası mütəxəssisəm, mənim xüsusum da uyğundur. Dəfələrlə keçmiş savaş ordusunda da müəyyən zorlar və sahə toplantıda da olacaq. O səbəblə. Burada konkret verilən işlərə ancaq bir dənə məalik oldu. Kaq sastavlina, karta isafes, ustana sempri, bovanyem, bayovoy iskustu var. Bu sual ətrafında nə sorulursa, buyur. Mən bu başa düşürüm, çox təhsilçi, mən taktikadan sonra üçün kəsə suallar taktikadandır. Bunda həddindən artıq özlərini mayonun hesabı yazdırır. Çünki özlər hürmətli sənim var, özlərini burada zibiyyət təşkilini inkar edən ifadələr yazdırlar. Mən sadəcə o başa düşəmirəm, axırda da bütün hamısını fırlatırlar, gətirib qoyulur, mənim üçün ekspertlər. Mən ekspertlə bilirdim, kartı çox yaxşı. Bu üst, hansı kartlar təqib olunur? Mənə tərcüm işin içində olan bütün xəritələrə mən baxdım. Onlarla misalda 50 minlik xəritələrdir. Bütün qarabalar arası üzrə. Konkret Şuşa Bakın demək, ərazi üzrə ayrıca olaraq Şuşanın məsələnin qorunması və s. Ümumiyyətlə, mənə verilən bütün xəritələrə mən baxdım. Baxmayaraq ki, bu Şuşa Bakın ayrıca, ümumiyyətlə qarabalar arası. Onların ancaq tərtibat var. Onları nə qarabalar verilmişsə, hansı xəritələr verilmişsə? Hansı xəritələr verilmişsə? 50 minlik xəritələr verilmişsə? Yəni, burada da hansı xəritələr konkret? Hörmətli Mayur, mən sizi yaxşı başlayacağım. Xəritə özü bilirsiniz, siz ixtisasçısınız, bu barədə izahat verməklə sizə özümə əsirlik edirəm. Üçün təşəkkür edirəm, təxəssüf. İxtiyarı xəritə götürə bilər və onun üzərində ixtiyarı taktiki və ya hücum variantı qurula bilər, lan həmin hadisədən 20 il sonra, düzdürmü düzdür? Sizə verilən xəritələr həmin dövrdə, yəni Şuşanın Naxçıvan işğalı dövründə hazırlanmış, istifadə olunan xəritələr idi, yoxsa Çaldır 50 minlik xəritələrdir? 50 minlik olur, 100 minlik olur, 25 minlik olur, 25 minlik olur. Bir ay başlarda, bak sizə o xəritələri verdik. Neçə xəritə var orada? 7-8. Siz o ahvarıya her bir görüşten dolayısıyla doğrulandı, doğrulandı, her tekim olmuştu. Arkadaş durmaz. Ben dəqiq deyim ki, hatırlamam ancak eyni kartelerdir. Çok yaxşı hatırlayacağım hemen kartelerdir. Hemen kartelerdir. Burada bir mesele var ki, o dövre uygun olarak real vəziyyətə göre. Bu vaxtı, ola bilər ki, məsələn, Şuşaya gedən kartelerdir. Müdafiə Nazirliyində topografiya xidməti daha yüksək səviyyədə mütəşəkkil tapmamış, yəni təşkil olunmamış. Ola bilər ki, xəritələr müdafiə nazirliyinə yəni gedirkən, onlarda hamısı arxasında möhür vurulur və onlar qeydiyyata alınır. Bunda o cür xəritələr var, 92-ci ildə qeydiyyata alınmış xəritələr var. Qeydiyyata alınmamış. Qeydiyyata arxasında möhür olmayan xəritələr də var. Ola bilər ki, olsun bəli. O, çünki keçmiş demək Azərbaycanda 16-cı müəssisə vardı. Onlarda olan xəritələr olurdu. Orada da kimsə müəyyən yollarla xəritə aparırdı, döyüş bölgəsinə aparır, istifadə eləməkdir. O dövr onu tələb edir ki, xəritə olsun ki, müəyyən bir bölümdür. Aydın və möhür olmaya bilir. Aydın bu üçün sağlıq edir. Örmət nədərlidir, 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 çatdırmaq istəyirəm ki, mən genel işinə çıxan
almış olduğum müddətdə həm ömrümə zahətim də ömrəşdir, həqiqət qanım olur. İşin içində bir dənə fərqi olur. Bir dənə. İndi siz görürsün, mən bütün hər şeyi qeydə aparmışam, iş materiallarını qeydə aparmışam. Bu xəritələr hörmətli Mayora Harlan verir, birinci mən bilirəm. İkinci də ki, onlar da onun mədisi ekspert rəyini yazanda mənə tərəf dönərmə sitəsinin hamısını çox ciddiyyətlə, yəni nəzərdə tutur ki, Azərbaycan Respublikası Müdafiə Naziri o dövrdə tam təşkil olunmuş yetkin bir vahid hərbi sistemidir. Amma indi danışanda deyirsiniz ki, dağına kitab qurulmaya bilər, hörmətli ola bilər, yəni o dövrdəki vəziyyəti nəzərə alıb, reallıqdan çıxış bir danışırsınız. Mən də sizə bir də təşkilat edirəm, çünki mən hələ sualıma qani cavab almamışam. Sizə verilən xəritələr həmin dövrdə, ona siz bir mütəxəssis kimi baxıb rəy yazırsınız. Onlar Elmus Orucovun işçi xəritəsini və yaxud da bizim əməliyyat idarəsi tərəfindən hazırlanıb ona göndərilmiş xəritədir. Müxtəlifdir. Şəhərin xəritəsi ola bilər, tör ərazinin xəritəsi ola bilər, müdafiənin qeydinin xəritəsi ola bilər, ailə-ailə atəş nöqtələrini göstərə xəritədir. Bunlar hansılardır? Burada verilən xəritələrin heç biri heç kəsə məhsul deyil. O vaxtda eləmə yazmışdır. İndi də həmin xəritələrdir. 8-9-ə, hətta orada olan bəzi xəritələr ümumiyyətlə laşıq arasında aidiyyət yoxdur. Siz də göstərin. Yox, mən onun beşə baxışı məsələsiz. O xəritələr olmasa, onun üzərində taktiklərdə onun götürülürlər, o xəritələrə baxırlar. Mən özüm bir kardeş kimi bu xəritələrə baxmışam, onların üzərində heç kəsin atramı yazsa, yəni onlar işçi xəritəsi kimi o vaxtında tərtib olunmamışdı, həmin də xəritələrdir. İşçi xəritəsi kimi heç bir, yəni onların kimə mənsubdurlar, Elkin Orkevan Bey və ya başqa Həsən Ovan, Məhməd Ovan, kimə mənsubdur, o xəritələr o vaxtında bilir. Çünki işçi xəritəsinin üzərində olur, hər hansı bir hücumdur mu və yaxud başqa bir neşəyidir deyilər üzrində, o işlərin hamısı orada olmalıdır və onların təsdiq olunmalıdır. Ay neşəsindən neşəsində kimi və yaxud saatına kimi orada bütün mətbəzimlər göstərilməlidir. O vaxtda onların yoxudur, indi də yoxdur, orada qoymuşlarlar. Taksa, Stavidin, Tartik, Safis, Bizanik, Şemdirev, Oyun, Bayan, Oysman. Bu baxımdan bu suala mən cavab verirəm. Onlar heç bir şey o vaxtda öyrənmədə olurdu. Qaydı bana aydınlaşdılar. Bu xəritə konkret kiməsə verilir də. Bəli. Bu yana imza elətdirdiyi yana konkret yazılır, verilir. Müəyyən mənim dövrdə ifadə olunan sonra verilmək alında yarayır. O kimə verilirsə onun orada imzası olmalıdır mı, qeydlər olmalıdır mı, əvvəl müəyyən mənim o xəritə veriləndə, xəritənin üzərində bütün topografik baxımdan deyirəm, yəni hərbi topografik baxımdan xəritə yazılır, məsəl üçün, Raboçiya kart kimin, naçəlnik ədəminin kimi. Bunlar hamısı yazılır. O adamın üzərində olmalıdır və o xəritə veriləndə, artıq xəritənin üzərində bütün taktiki vəziyyətlərsə hamısı olandan sonra o təsdiq olunur. Kim tərəfindən? O, yuxarı komandir tərəfindən. Məsəl üçün, ola bilər xəritə verilsin, tabib komandirinə, ola bilsin rota komandirinə, ola bilsin ondan yuxarı və hansı bir bölük komandirinə. Niyə təsdiq olunur o demək, yuxarı komandirinə təsdiq olunur ki, bu həyata keçiriləcək gələcəkdə hər hansı bir taktiki vəziyyət yasar, o yuxarı komandir təsdiq edir. Yəni, deyir ki, mən buna razılıq verirəm bu işə. Yəni o plan orada göstərmiş ki, deyir ona ki, buna hücum olacaq. Bəli, o hamısı hücum var. Ona işin edirlər və yaxud deyirlər zamsın. Qarşıya qoyun məqsəddir. Qarşıya qoyun məqsədi. O xəritələrdən ondan heç biri yoxdur. O xəritələr, o baxımdan heç biri, o vaxtda mən baxanda demişdim, indi də baxırsa olar, o vaxtda onlar heç biri yerini yetirir. Yəni, tarixi baxımdan heç biri yoxdur. Kim tərəfindən dəstək olunubdur, o zamisi var mı? Orada taktiki baxımdan deməli, orada üzərində heç bir, deməli, topografik baxımdan apandreni yoxdur, yəni tərtibat prosesi yoxdur. Adi xəritədir. Adi xəritədir. Bəzilərdə nəyisə qısılıbdır, bəzilərdə qısılmışdır. Heç birində, məsəl üçün, kimə mənsubdur bu xəritə? Ancaq tapmaq olar ki, xəritəni kim xəritə anbarından alıbdır, o vaxt. Orada hamısı yazılır. Məsəl üçün, bu xəritəyə baxaq. Burada ancaq yazılır ki, Firda. Bu zaman kim o Firda? Qalan nə yazılar var? Bu taktiki məsələ mənim olaraq başladı. Yəni, aşağıda da yazılır.
taktiki vəziyyətdir, onun taktikləri ödəyir. Təhlil edəməli ödəyir. Onu ancaq taktik edəyir. Həmin müddətdə o hərbi hissək, o mövqeyi müdafiə edir, onların müxtəlif strateji mövqeylərdə və yaxud ümumiyyətlə hər hansı o xət boyunca dayandığı vəziyyəti və digər hər bir hərbi hissənin tarımın sektorunu müəyyən edəməlidir. Bəli, burada o qabosu mən donarım. Onlar hamısı, Yana Hacım, onlar hamısı aidli taktiklər. O sultan olan məsələ olan aidliyyət. Onlar mənə aidliyyət yoxdur. Bu nədir? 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 Yox, belə bir yolu məlumat kimi verənlər, amma yəni, o, qalma gözləri yoxdur. Mən taktik deyiləm. Burada ola bilər ki, qırmızı rəngdə ola bilər ki, bu zamı sevdi, məsələn, hara qədər bir yolu keçə bilər və ya abarınmadı, yəni, müdafiə işarələri ola bilər. Burada konkret yeri bu, Ağdam ərazisidir. Bu ayıdır, məsələn ki, burada düşüyə ələ çox var. Bu, gelip de burada sersen gördü. Evet. Bu ancak Karabağ Füzuli arası. Ağdan Füzuli, Ağdan Füzuli. Burada olan burada olan merumatlar da kökler rastlıyor. Yani ne kadar dövüş sursatı mesaj var. Ama bu burada gösterdi. Bu gösterdi. Ancak burada öyle o vakitte bir karakter vardı. İşin içine koyulan karakter. Bu karakterin, ben o vakitte yazmıştım ki, aidiyeti yok. Biz orada, gözümüzde aidiyeti yok. Karakter, mesela yazmışsam, məsələn, nə fərdi olur olsun? Döyüş fərdi, yəni bura hamısı təsdiq olunmaq, hamısı olunmaqdır, aşağıda olunmaqdır. Sual edəmdir. Tək, arkadaş yox mu? Yəni, buna mütəxəssis sərbəşəndi, baxan kimi, anlayır ki, burada bizim dərbimiz var. Nə rəqamımız var, hansı rəqamımız var, bakım cavablarıdır. Bəli, bunu göstərdik. Bu adım bu taktiklər, bəli, bunu təsdiq edir. Bu adım, bu ətraf. Açın görürsünləri. Bu nədir? Bu, demək, bu mühür verilir, ancaq xəritəni xəritə anbarından götürürkən bütün xəritənin arxasında bu gül mühür vurulur. O artıq əvvəldə müdafiə nazirinin anbarındadır, oradan bu xəritə alınır, aynı tarixdə burada var və orada da qeyd olunur. Kimə verilir? Kimə verilir? Ola bilər ki, komandirə verilməsin. O verilir, bu mühür. 100 minliyə qədər, bütün 100 minliyə qədər xəritə hansı məhdiyyədir Azərbaycanda, 200 minliyə hansı məhdiyyədir. 100 minlik, yoxsa 200 minlik? Yox, dəqiqəyə görə miqyas nə qədər böyüksə, yəni 100 minlikdən böyük, 50 minlik. Döyüş xəritəsi bu dəqiqə Azərbaycan üçün sayılır 50 minlik. Əsas iş xəritəsi. O da axırda. Yox, daha məqsədə uyğun döyüş. 100 minlik, 200 minlik olar. Niyə qədər böyük? Yoxsa ədəs böyük, yoruna kiçik deyilər. Məsələn, 100 minlik kiçik miqyasda, 50 minlik böyük miqyas. Böyüklükə, daha böyüklükə. Bu, demək, bu zam sildi, bu bilmirəm nəyə aiddir, o vaxtda bu var idi, mən, hətta o vaxtda mən demişdim ki, bu aidiyyət yoxdur, bu gözəl... Hörmət istəyir, o bir tarixlə bağlıdır da var. Yox, bu xəritə 50 minlik xəritədir, 92-ci, 3-də 4-də 11-ci ay, 92-ci. 4-də 11-ci ay, 92-ci. Arxasına bax, onun arxasını şey edir. Zam sildi, zam sildi, bu çox gözəl axır bütün xəritədir, əsr. Tərtib olunmalıdır, görürsünüz necə? Pekatorda əmr olun fəsad, əsr, normal tərtə budur. Mən cavab deyəm, amma cavab mənim bu istəyə necə tərtib olunurdu? Normal tərtib olunmuş tərtə. Onun arxasında ştampın tarixinə bax. O ştamplar, bəli, yox, ştamp tarixləri o tərtənin verildiyim qlaqdan verilir. Burada verilibdir, demək, tərtə verilibdir ki, 11-ci ay 92-ci. 92-ci. Bu Ağdamdır, da? 11-ci ay. Bu, ümumiyyətlə, sərsək görüldü, uzaqdan görüldü. Ağdam, Şuşa, hə? Bəli, Ağdam buradır, o belə gəlir. Burada, demək, yox, bu ancaq Ağdam ərazisidir, bu Şuşaya keçir. Şuşa ərazisinə keçir. İndi bilirsiniz hansıdır, amma mən düşündüm, öyle takı var, bir dəyəm. Yazı dokar. Mənim dövrümdə tərk olur. Bu da operatör qabılakı yoruluşda, şey ne bakıyorum? 3 maddelerde protokol var da, hansı bunlara təqdim olmuş xəritələr. O xəritələri mən dedim, bak gün burada göstərilən, burada qeyd olan xəritələr, həmin xəritələr yoxdur. Hər qədər hakim sona çağırıb etmiş ki, bu həmin xəritələr. Yox, işte olan xəritələrin bir də,
Ağdam cəhbəsində, Şuşa cəhbəsində qarşılıqlı hərəkət olan hansı müdafiə nazirində birinci məclisindən xərəkdir. Bir de derim, o taktiki meseledir, o taktiki meseleyi ben öyle karışıyorum. Ben karakterim ancak aparmayı söylüyorum. Bu cinayet içinde, Şuşa Lassı'nın işgalından başa, Nahal Çarpı olmalı da cinayet var. Nahal Çarpı olmalı da cinayet var. Nahal Çarpı olmalı da cinayet var. Şuşa başa, Ağdan cephesinin faaliyetinden bağlı ve devam ediyor. İki doktorun izmanı çekmiş, emri cüreye kadar. Yani Ağdan'ın da faaliyetinden bağlı, Nâcim'e bu ihtimal verilir, mehkum olduğu için bu halde onunla bağlı bir cinayet işine aradı. Yok, o işle bak. Ama bir de tarihlere baktınız, burada kapalı bir yer olur. Tanrısı tarihlerine bak, bu tarihler nâcim'e bir yerden geçirir. Örneğin bir de bir daha bir cinayet var. O, Erhan Ali'nin bir daha var. İyi yok, bu işte kesin. Ya o halife olmamak, size halife olur halife. Erhan Ali, ben yakışı başım. Kulaklar da benim başım çıkıyor. Gayet kadar başım. Öyle lazım geldi, geldi. Erhan bir de gel, bir de gel. Söhbet biz bile başa düştük şimdi. Elhamdülillah, onu geliyemezdim. Ne kadar içelim, daha çakma toplu bir şey. Değil mi? Onun gibi bu kalitede Kur'an kalabı bu kalitede daha çıkan olur. Evet, size ait bu kalitede. Evet. Bu ait değil. Ben de onun ile hürmetli sebebi. Size çıkartmadık bir yer. Bu hürmetli tekstil yazanlara tercih olman senekte işin mahiyeti, niyet eşit kalabalık. Ben onu size, onu da dediğim gibi işte onunla konuştum. Kalitelere bakışmış. Devam edelim. Gerçekte olan konu kilitleri araçlar. Artık benim ayarlamadığım için iki tane harika, maaş adı var. Bir de onlara araçlar. Bir de onun tarifine bak arkada. Buna bakın bir de bir bakın tarifine ben diyeceğim. Bunda arkada yok, geydiyat böğürleri yoktu. Yok. Ştampı yok. Hayır, geydiyat böğürleri. Bu geydiyattan kesmeyen harika ben diyeceğim. Evet. Daha siz bakın ben diyeceğim. Bu harika harika. Bu Ağdam ərazisidir, yenə də Ağdam şəhəri, bu Ağdam ərazisi. Ancaq Ağdamdır. Ağdam, bir də ətraf yerlər, məsələn, burada xəbərlər, Ağdam, Ağdərə. Bir də cənubdan biraz hücum etmək. Şimalda da orada keçdik. Bu qeydiyyatdan keçməyən xəritədir. Yox, qeydiyyatdan keçməyən xəritədir. Ola bir mənbə yalanırım, ola bir şey. Xəritə, məsəl üçün, xəritə sıqlatından kənar götürülübdür. Qeydiyyatı alalım gibi. Hı. O vaxtı olmuyor elə, elə prosesler. Aydındır. Evet. Ama arkada gelmiş, tamam olsun ki bu xəritələr. Aynen. Bunu da artık aktif hissettiğin konuları. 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 Koyulan sual ancak bir tane sualda onun da etrafında mən cevap verdim. Bu olmuyor, mamı yüzden mi? Koyulan sual, ben okudum o sualları. Sözde bundan gelirsin. Reyin neler görebilirsin? Ağdam kalitesinde şu anda. Belki niye kalmazsın? Kalitesin verecek. Buna bir sıfat. Burada yani neferden tercih olunma prosesini. Bu da Ahmet. Ulaşı Şah Erazisi var burada. Bu kimin Erazisi Şah Erazisi? Cihangir'in bu acaba. Burada yazdık Cihangirov, ancak Cihangirov'un imzasız olanı yoktu. Öyle aktıda öyle yazdılar ki imzasız ama tarafından tertip olmuş. Onun arkasında bak ştampı nedir? Arkasında böyle bunlar normal gelir. Ne baktı? 7'si 4. ay 90. 7'si 4. ay 90. Şu çalışın. Hayır, hayır, hayır. Hayır, hayır, hayır. Hayır, hayır, bak o haritede Şuşa'nın erasında bir bakı karşılığı düşüyor. Evet.
Ben Bu mesele mənə ait deyil, ait deyil, amma elə belə deyə bilər. Dəqiqliyindən siz xəritədir. 50 minlik xəritə, bəli, 50 minlik xəritədə istənilən koordinatı götürmək olur. Bəli, nöqtənin koordinatları almaq olur. Dəqiqliyi əlbəttə, təyyarədə hər hansı nöqtənin vurulmağına gəlir. Hər hansı, məsələn, Şuşanın tutaq ki, müəyyən bir hissəsinin vurulması ki, koordinatları 100% tutmaq edir. 50 minlik xəritə. Bundan vermək olar biz. 100%. Belə bu döyüş xəritəsidir, 50 minlik xəritə. Amma söhbət edir, xəritənin aparma yerinə, yəni təxminən topoqrafik baxır. Nə vaxt tərtib olunur dediniz? Aprel? Yox, bu xəritə sulaqdan verilir. Nə vaxtdır? Aprelin 7-si 4-cü ay. Evet, çox. Aydın. Məsəl ki, sizə boşluq təşkilat yerdə. Lazım olsa bu xəritə anbarından dəqiqləşdirmək olur. Bu xəritə haqqında, bu xəritələrə, bu xəritələrə, nə topoqrafik baxımdan, bəli, bunun çox ki, yazmaları var. Bu nə məqsədlə təsdiq olunub, bu reşeylidir, nədir, bu döyüş xəritəsi kimi. Bunun heç bir məsələ, kimlər tərəfindən təsdiq olunubdur, yoxdur. Sağ olsun deyirlər, yoxdur, nədir? Bu reşeylidir. Reşeylidir? Nədir, reşeylidir. Onun gələ taktiklərin məsələsidir. Nə demək, nə lazım ki, deməkdir? Qarşıda qoyulan məsələnin əhəlli üçün hazırlanmış. Şimdi burada nə çatışır, nə çatışmır? Burada çatışmır, konkret məsələ, raporçi xəritə düzələr. Komandir imzaları. O tərəfdə təsdiq olunma. Yəni təsdiq burada olur, o tərəfdə yenə də dəyişik xəritəsidir. Yəni kimin xəritəsidir? Sonra Narkədə nə vaxt başlayırdı, nə vaxt tutaraq? Bu yazılar olmalıdır burada. Onlar yoxdur. Bəli, Narkədə, Akonçədə. Amma döyüşə aid olan qeydlər var. Döyüşə aid olan qeydlər var, o taktiklərə aid. Bir də aşağıda konkret imza olmalıdır. Burada məsəl üçün, Patronik Cihangirov yazılıbdır. Onun burada məsələn imzası olmalıdır. Əgər topografik baxımdansa, yəni Cihangirov bu xəritəni tərtib edibdir, raporçi xəritəni hazırlayıb və təhvil verib kiməsə. Onlar heç bir yoxdur. Sonra burada raşqotlar getmədi. Onlar heç bir yoxdur, nə dediklərimizdir? İmzalar yoxdur. İmzalar heç bir yoxdur. Bu topografik baxımdan tam aparmış olmuş, topografik baxımdan. Taktiki baxımdan bəlkə də normal, ona mən cavab edirəm. Bir dənə qoyarlar. Siz indi mənə deyin ki, baxın görün, həmin dövrdə Şuşadakı düşmən mövqeyinə bizim mövqeylərimiz orada qeyd olunub. Çünki döyüş xəritəsi yox. Mən bir də deyirəm, o taktiklər ona bağlı. Amma da baxarım. Yox, alır da söz verir. Yox, biz təhər. Mən sizə deyim, yox, xəritədə o var, bu qeyddə var. Mən deyirəm, düz olur, səhv olur. Mən deyirəm, var mı orada? Ki, hazır düşmən bəyanırlar da bizim mövqeylərimiz var. Müəyyən qədər indi ona taktik baxmış, bəli mövqelər bunlarla hamısı verilibdir. Belə deyirəm, ona taktiklər cavab verir, hansı mövqələrdir, necədir, məsələn, necə qurulurdur. Onlar hamısı var. Amma əksini tapaq. Bəli. O işarələrdə əksini tapaq. O işarələrdə mən, bir də deyirəm, sual var. Mənə aid deyil sual. Tartı mı taktiklər? Yəni, orada bu şəkil çəkildi, başı şəkil çəkildi, adı şəkil çəkildi. Taktiki şərti işarələr var. Taktiki şərti işarələr taktiklər var. Topograf ona aidiyyəti yoxdur. Aynı topograf xəritənin ümumi aparmayacaq. Bu xəritədə çox gözəl düzəldiblər, Kadirov da verilir. Kadirov da, yəni düşmən koordinatları, birbaşa xəritənin koordinatları verilmək üçün rasiyayla rəsələn əlavə koordinat sistemi verilir. Başqa rəqəmlər, düşmən onu bilmirlər. Onlar var burada, onlar o vaxtda mən demiş ki, Məhəmməd xəritə amma topografi baxdan bu tam aforbit olmamış xəritədir. Topografi bax. Onu da sən deyəcək. Çox qiymətli xəritədir. Rəhim bəy deyir ki, bunlar cinayət işi materiallarında olmuyor. Mən o dəfədə bunu elan edim burada. Cinayət işi tamamladım məhkəməyə göndəriləndə, məktubda göndərmə məktubunda həmin xəritələr işə əlavə olunubdur. Bir ki, hissəvi əlavə istintağa qaytarılanda bu xəritələr də qollaşın, qaytarılıb istintağa. Mən də bunu istintağa geri almışam. Hörmətli sözlər, mən də deyirəm, həmin dövrdəki vəziyyəti bilmirsiniz. Mən də sizə deyirəm, mən dəfələrdir həmin xəritələri tələb edəmişəm, onu gətirməyim, bilmirsiniz.
bilsin ki orada hemen bak bu taktik ekspertiz de var. O ekspertiz de reyne dalatıyorum, hemen bakıp orada gözümün ne var ne yok. O var, ben de diyeyim cinayet içinde, özgürlüsü içine kadar mehdi senet var. Niye o da mehdi nedir, orada koyulmuyor? Bir şey diyeyim, olmayan da mehkemede. Bu haritelerde, kasetede var da mehkeme zaten bakış geçirdi. Harika. Ahmet Seydoğ, mehkeme zaten bir buna... Bir defa haritede... Yoksuk olmamış, sizden sonra... Bir yer ekspertler dindirmek istediyiz, onu da biri dindirmiş. Ne var? Benim iştirakçımın olandı, ben terklerim siz dindirmiş. Sizden başka, gördüysen Maliyev olmalı. Mehkemeye. Maliyev olmalı. Maliyev olmalı. Ben gelmiştim, ben 95'inci defa... O zaman gördüğünüz değil de, ben de sizi görmüşüm. 90, 95. Mehkemede de hem gazeteyi görmüşsünüz. Mehkemede Allah'ın ayetleri vardı mehkemede. Evet. Rahmetli baba nezerlisi. Ben bir şey dedim. Olabilsin bu oğlum. Ben demek istedim ki yani sizden sonra o diğer ekspertler onlarla beraber mehkemede dindirdi. Bir defa. Bir defa. Yani benim orada iştirakçım, çoğunun hayatsız cevaplaşmasının karşısına olur. Ben de bunu diyeyim ki, hemen kariteleri ben alabilmedim, hürmetli sahnem. Şimdi arkadaşlar, ben tabii üyelik. Bu nerede ki? Var nerede? Bu demek ki, 8-5. Ayda 98'de alınmış. Bu hemen protokolda görülen tarihte. 8-8 Maya. Beli. 98'de altılarda, kariter gördüğünüz gibi hiç ne yoktu kariterde. Evet. Hele böyle karandaşla 3 tane daire fasonu doğurmuştu. Aramız. Olabilsin ki Şuşa etrafında o zonalarda, yani Şuşa buradaysa haradasa canım qərb tərəfində, Laçın istiqamətində. Karandaşlar da bunlar biz heç nə demiş ki bu xəritə kimə mənsubdur, kim tərəfindən bu xəritə tərtib olunurdu və nəsəlinə məqsədidir. Elə belə olabilsin ki kimə də kimsə əlinə düşdü o komandirləri, bilməyiblər xəritədən. Hatta var da elə komandirlər var. Bir de sonuncu tarihte var. Bu ahir tarihte değil mi? Bu tarihte ben altıncı tarihte değil, bu da 50 binlikti. Arkasına bakalım da. Tarihin bir sonra. 100 binlik. Hayır, burada yine de arkada yoktu. Ştamp yoktu. Var da ben gördüm. Var. Elin altında. Ben gördüm buradan. Aa, yes. Lan, var üzerinde. Birisi bu kartları yaptırıp, demek 28-93. 93 kartı. 28 aynı şeydi. Ne kartıdır? 93'de. Yani 93 de aynı yeri. Ödüm Ağdam'a Şamil Umur yoksa. Bu da özellikle başka bir istikametli. Mesela Stefan'a çekilen canlı. Demek bu Batı istikameti. Batı. Batı Laçın herhalde. Yani hiç bir topografik bakımdan hiç bir şey burada aklımda olmuyor. Orada konkret koyulan sorularda bana vakti cevap vermiştim. Abi, bunu da bakayım sen ya. Ben sizin yazdığınız zeyden bir şey okuyacağım. Ona göre orada bir yıl anlattım. Size de mesela ait bir sorumlu var. Başım Melih, yalnız için o zaten hiç materyalin aklı çok komandir, çitortu, atelim, atastriku, brigada, не однократно информировал и сложившихся обстановки 7-го, 5-го, 92-го года министра обороны Азербайджанской республики Раина Кадиева, Кадиев последний должен быть в обороне города Нивы оказали помощи командиру бригада, не командиру части, которого самовольно покинули поле боя и приняли. Хуже, это хуже того, министр обороны Азербайджана Азербайджанской республики стянул время упреждающего удара, который был разработан командиром бригады до утра 8 мая 92-го года, когда Шуша был захвачен. Ben bunu sizin okuduğunuzu, yazdığınızı okudum. O taktikler yazdım. Evet. Bir razrabotanlıyım. Bu kuştaşımda. Siz hemen razrabotanlıyım bu
uçdaşlıqların xəritəsini sizin görür. O, bizim o taktiki məsələdir. Düzür istəyən taktiki məsələdir. O, razrabotun yıqlılar haradadır razrabot qalırmalı? Onu biləcəm, taktiki məsələ, ona ayrıyəmiyor. Mən ancaq hərqə baxdım. Bizim hərqələrə mən burada oturuzdur. Kaksaslar ilə karta, sadist, realistik, revvani, bayovistik var. Bu da konkret məsual qoymuşdur. O vaxtda mən dedim. Hətta mən əlcəmiyyətlərdə də əlmək edilmək dedim ki, Qarabağın sanı verilməsində bütün Azərbaycan halkı münasiyyardır. Biraz da güçlülər olur. Bir dəqiqə konkret qalır dedim, mən ancaq hərqə istəyəcəm. Mən ancaq hakim baxımdan. Çox ayşıq. Sən heç əsrəmanı kəlməmişəm, kim günahkarın, kim nə uqrıcda işgüldar və s. Heç bir mənfaat yoxdur. Rabot da bir hakim. Hərdə nədir? Mən sizin mənim sualımı kula baxın və sualına cavab verin. Mən sizə deyirəm ki, həmin rabotun kulanı ya xəritənin üstündə, ya hər hansı skemada siz görürsünüz. Görməmişəm, mənə layiq edir. Yox, nədədir? Əgər sistem adına yaran düzəlirsə, düzülürsə, xəritədə, Şuşanlı xəritəsində əvvəl düzdür, razı-rabda olduğunu deyil. Siz sabahda da... Bir də deyirəm, taktiki məsələlərə mənim adlarım. Mən deyirəm, razı-rabda olduğunu, bütün administrativovi, prosesi, Ali Şahlısı, Ayşıqdan mənim düz başa. Mən sizə deyirəm ki, o pravilməli razı-rabda olduğunu ilini, yaban qabar üçlü, nedir razı-rabda olduğunu Güçtan sizin o bu karte biri. Yani bizim ben sonra ben Allah cümleyini. Hürmetli dayım, şahittir, mənə ayət sual deyil də. O məsələyə mən qarışım. Mən bu sahəyə cavab verməmişim. Mən o sahəyə cavab verməmişim. Orada konkret o sahəyə cavab verməmişim. Mən hala istilaf verməmişim. Mən ona cavab verməmişim. Mən ona cavab verməmişim. Mən sizə xahiş edirəm, siz mənim. Yatılar mı hürmetli dayım? İki de gayrim, ben de. Sual düzgün var. Sualın mənasından belə çıxır ki, bax sizə ay hörmətli mütəxəssis bu xəritələrə deyir ki, bu xəritələr qanunda, qaydalarda, təlimatlarda, ondan sonra nəzəriyyədə tutulan qaydada düz tərtib olunub, yoxsa ki, kişi də baxırdı və izahını verir. Deyir, cavab edirsiniz ki, qaydalara olunub, tərtib olunmuyor. Niyə? Niyəsini deyir. Tərtib olunmalı idi, müdürəsə olunmalı idi, bəyir. Onu da deyək, onu arzu alacaq. Mən ancaq bunu mən bilirəm ki, bunun varlığı, mən sadəcə olaraq deyirəm, bu xəritədə, həmin xəritədə, yəni planlıq da, o razrabotdur. Bunu siz xəritədə, belə bir xəritə, belə bir sənə görürsünüz. Bu ağlı agəti yoxdur. Nədə yox? Deyir mənə deyirəm, bu xəritə qədim, mən bunların tərtibatını demişəm. Siz olur, yoxsa yox? O məsələ tak qayıdır. Hakk edin sual edeceksen, buraya gelmemişsin. Sana kamera falan koyuldu. Sana hansı materyallar verildi? Ve sen bu rəyi neyin esasında çıkartın? O taktiki mesele ben taktikanın dersesinden her yolu sual cevap vermek istemiyorum. Öz için. Size kartalarla başka hali kartalar sayın oğlum. Ben de ancak bu terseler sende olmuştu o vakti. O vakti. Siz de bana ne? Konkret bir tane sual var. Bunda onu okudum. Bir de okuyorum. Kart sastav ile kart. И соответствует ли она всем требованиям боевого искусства? Bu suala da mən cavab verəcəm. Bir dənə bu suala görə məni müdafiə etmək üçün hərbi məktəbdən göndərilər ekspert. Bir dənə bu suala görə. Yutaq deyir ki, hərbənin abur müdə olması caiz deyil, adiyyəti yoxdur. Bu ekspertlər, siz kartograf, siz kartograflar? Bəli, mən iki dənə kartograf, iki əvvəl kartograf. Biri polkovnik, biri polkovnik. Olar, bəli, Mariovan Aleksandr Midrivik, bir de Sotik Sultanım için. Bir olan... Niye gelmiş ya? Mali olmadan hatırlı sever devam görmüş. Mali olmadan ben görmüşem bir 3 yıl. Peki de biraz ondan devam... Ne yapmadınız yok doğru biz neler devam edelim. Arkadaşlarımda ne istedik neler? Neler ne gördük? Kim bize cümleyi gelmiş? Çünkü arada bir 20 vakit de geçirdik bilmem. O tam bu elbette yaşlı olarak takdir bakımdan. Ben de devrimde en büyük yeri işlemsin, her yol başlamışsa. O da her bir mektepte olur. Ben böyle her mektepte işliydim ama köylü ben orduya gitmiştim. Yani yok, devrimde bir yeri yani. Ben hafızlar olsun. Daha yok işte. Bizim kabedrenin naçal bir kabedre taktik oldu. Çok güzel, en büyük yeri işlemsin. Evet. Ama sonra... Aa, öyle bir şey bir şey bundan kalan. Evet. Bir şey ümmetse de çok. Təlik deyəm bunlar. Şəsadır. Ama sağdır, buradadır, çocuk duyur. Heç bir şey deyəm bunlara, əlavələr, heç nəsə olur. Aynen.
Başka sualı var mı? Buyurun. O sualı rəhmlər qoymuşdu. O rəhmlər mənə qoymuşdu. Sualı sizə belə bir təriflə qabaqladı. Deyil, yox. Yox, indi mən məsələni belə qoyam sualı. Bəlkə bu cür cavab verəcəm ki, həmin bir qalış uşaq, nasıl, ya aradan bir qalışdır. Hansısa bir hücuma hazırlaşıq, qamsız istəyir, rəhbəsində keyiflər olmalıdır hücum müdafiə. Belə bir hücum hazırlanmış olsaydı həmin dövrün uşaqda, bu xəritədə, sizə təqdim olun bir xəritə, siz xəritə tərəfinə cavab verir. Orada qeydlər olmalıydı ki, bu, qamsız bir şey. Bir də ona aidiyyət yox, görməsin açıq. Mən üzr istəyirəm, bu yaxşı bir yerdə. Mən tamamen olaraq nə yazıyorum, yox da aidiyyət, hə? Bu xəritədə ödəşik, kalmalı deyil. Döyüşdə hərbi proseslərin hamısında yeganə döyüş sənədi xəlif. Yeganə döyüş sənədi. Başqa heç bir sənəd olmaq döyüş sənədi. Yəni xəritədə bütün nələr varsa hamısı döyüşdə yapmalıdır. Və bu olsun, məhsus şəxslər hücumda kim işlər? 100%. Belə bir xəritə mütləq təhsil olmalıdır, elə mi? 100%. Yox, başqa son. Zavar verin, o sayı düzgün sayı, zavar verin. Hücum məhsuliyyətlər əmçilər. Bir sualım var, Bayramov, görürsünüz de yani sizin dindirmeniz ancak o verdiğiniz rəylə bağlıdır, hərbi taktik ekspertinə rəylə bağlıdır. Belə bir istəyimi sual edeyim. Siz həm Şuşanın, həm Laçının işğali ilə bağlı iki rəy vermişsiniz de ayrı-ayrı, deyil mi? Bu hər iki rəydə göstərilən məlumatlar sizin tərəfinizdən həqiqətə uyğundur mu? Siz bu rəyi təsdiq edirsiniz mi? Mənə aid olan. Mən elə dedim də sizə. Sual ətrafında mənsəyə edir. Tərəflərin tərk olunması bir dənə sualdır, sualı. Yəni həm Şuşanın, həm Laçının işğal verdiniz iki rəyin ikisini də təsdiq edirsiniz. Sizə verilən xəritələrə görə hansı şərtlər verilmişdir, nələr var, hansı xəritə materialları var, o təsasında verilmiş. Aydındır. Siz bu rəyi verərkən sizə, sizin taxtçı tərəfindən, kənar şəxslər tərəfindən rəyin bu və ya digər formada verilməsi istiqamətləndirməniz barədə bir təsir olur. Heç kəsin mənə təsir olur da bir şey. Bir də deyirəm, mən mühakimə başlayan dövrdə o vaxt digərində mən birinci xüsusiyyətdə olur, bütün Azərbaycan xalqı günahkar insan verilməsi. Mən o zəmdə, mən Bəli, yəni o vaxt demişəm, burada mənə heç kəs heç bir təsir olmaz, o da mən Şuşalıyam. Heç kəsin mənə heç bir təsir edilməz. Yəni o vaxtı rəyə də verəndə öldürür. Heç, heç kəsin nə təsir olur, nə bir şey. Mən konkret bir dənə sualıma cavab vermişəm, o vaxt onu demişəm. Bir dənə sualı, fərdələrə görürlər, bizə bunu təsir edir. Bu düzgündür yoxsa düzgündür. Yəni, ustalar, o vaxtı, ustalar ki, tarifləri. Bir dənə baxın, görün onun tariflərinə baxdı, rəylərə tarifi, arxada var hər birinin. Aklınca verək də elə möhrünün altında, bax. Burada 12 yanvar, 92. 93. Normisinə bax. Bir də 30-u, 12-ci ay, 92. 92. Yox, doğru. İlham abi, iki dənə ümumi sualım var idi. Yoxa mən belə bir, məsələn, siz nə vaxt Azərbaycana qayıtınız gəldiniz? Mən Azərbaycanda heç vaxt içərə getmirəm. Yox, iki yerdə, Kiyev dövlət ölçüsünün qutarı 73-cü ildə. Gəlmişəm Azərbaycana, şəhərdən. İşləmişəm 16-cı məhsədindən idarə var burada. O hərbi məhsədi? Hərbi məhsədi, ufaqlı xərqələrlə dedik, xərqə tərtibliyən məhsədi. İndi tərtəkli idarəsi. Torpaq Komitəsi Xərqəsi idarəsi. Həmin idarədə işləmişəm, oranın ilk ikilərindən biri olmuşam, kartolu. Müdafiə Nazirliyində ümumiyyətlə belə bir topografiya idarəsi durumu olur, olmalıdır mı? Və onun əhəmiyyəti nədir? Demək, bütün sistemlərdə, Keçmiş Sovetdə də, xaricdə də, xəritəsi idarələri var. Bizim Müdafiə Nazirliyində 92-ci ildə yaranırdı, harisa aprel, mart, o illər yaranırdı bizim sistemə. Qramamızdan əvvəl var idi. Topografiya xidmətidir. Topografiya xidmətinin rəisi olur, onun müavinləri olur. Topo sistem var Azərbaycanda, topografik sistem. Qazaxdan keçirlər Bakıya. O hissədə mən açılmayayım ki, mən orada qulluq eləmişəm. Mən Müdafiə Nazirliyində 92-ci ildə, aprel ayında işləyəndə, könüllü getmişdiyim, kömək edirdim. Və niyə görə? Sonradan da təşkil elədilər, hər bir məktəbdə müəllim olmadım. Çünki mən Bakı Dövlət Universitetində dasent edirəm. Orada təşkil elədilər ki, orada müəllim yoxdur, xahiş elədilər daha doğrusu. Mən də getdim hər bir məktəbə. Dedim, bir il işləyib qayıdaram öz yerimə. Bir il oldu, 6 il yarım. Uzandı, getdim, qulluq elədim, kursantlara dərs verdim, hər bir defa verdim. Bu topografiya xidmətinin müdafiə naziriyyətinin nə dərəcədə əhəmiyyətli? Topografiya xidməti əvvəla... Olmaması. Başa düşməyəm.
bu idarənin də olub olmaması hansı bir mənfi təsir göstərə bilər Müdafiə Nazirliyinin işinə? Müdafiə Nazirliyinin işinə topografiya xidməti əksinə istənilən bir anda, istənilən bir neçə dəqiqə, saniyə ərzində topografiya xidməti bütün ordunun, ordunun bütün bölümlərinin tərkinə təmin edilməyi bacarmalıdır. Rusun dövründə, Sovet hökuməti vaxtında, hətta Polivoy kartografiski fabrik deyilir, kör kartografiya fabrik. Kör şəraitində birbaşa xəritə tərtib olunur. Onlarda yenə maşınlar da var. Bu maşınlar bizdə də var, hamısında var. Bunu bəlkə də qalır. Yəni, orada... Mən üçün də çox maraqlıdır. Nə mən üçün də bu insan kimi bu xəritə deyilərdə vaxtında falan varlıdır. Onu bəlkə deyilində, o belə sual formasında aydınlaşdırasınız. Aydınlaşdırasınız. Yoxdur. Bu qara hakim məhzalarını bilirsiniz. Bu məclisdə burada sual formasını koyduğunuzda sizin üzerinde olması, yani sizler aramızda olan sual formasını yapıyorlar. Bir sual verin. Bir sual verin. İki soru olur. Herhangi bir ödüme kaydalarını da koyduğunuzda çok şey yapıyorlar. Konkret bu sualı, konkret cevabını da eylem alıyorsunuz. Yani akıl cevabını düzgündür yoksa, düzgün tercih olunur yoksa. Onu bir cümleyle cevabınız var mısın? Burada olmalıdır bir defa. O sualla bağlı, geniş cevap var. 20 saatte cevap verir. Bəli, bəli. Baxın, Bayram o. 1, 2, 3, 4, 5 tane koyuyorsun. Baxın ona. Ya bura ben göstereyim. Ben göstereyim. Ben çıkıp buradan göstereyim. Значит, куда перегляды, представленные в рассмотрении экспертной группе 8 карт не являются боевыми документами и не отвечают требованиям, предъявляемых к ним. А нечего мало гостяры было. Ну, куда карты делают? Hansı nizamdan mən, hansı təlimatını, hansı tələbləri pozubsa, onu istinad edin maddələrdə. Bu adını da göstərdik, bu çingisdə. Olar mı qaydalar? Bəli, bəli. Bir olmalı, buna cavab verir. Bəli. Rəhman Hanım sağlar. Rəhman bu qar da deyilərdir, bu rabatçı qardadır, Şuşanın görüş həyətəsi. O, bunu siz müdafiə nazir işləmişsiniz. Bu, hansı proseduralardan keçir? Kimlər tərəfindən bu hazırlanmalıdır? 5-6 bir qar var. Bu, hansı qaydada o fotoğrafın qarası deyir, ora gəlməlidir. Bak, bunu kimlər ilənməlidir, kimin qədirəsidir, bu haqda bir adım edir. Doğru, deməli, ümumiyyətlə, ərazinin müdafiə qarşısı və yaxud da ərazinin strateji əhəmiyyətli hücum, əks hücum qarşıları Azərbaycanın Müdafiə Nazirliyi Əməliyyat İdarəsinin şöbəsidir və müxtəlif şöbələr orada. Ondan sonra ərazi üzrə, məsəl üçün, konkret bu halda 4-cü briqadanın müdafiə edildiyi ərazi üzrə karta verilmiş komandir, briqada komandirinə onun əsasında briqada komandiri hörmətli sədir burada izah edir ki, Elisuanir və Bayram Muxtizah elədir ki, hər bir kişilik komandir öz ərazi üzrə ona aldırılmış tapşırıqları karta üzərində işləyib, hazırlayıb və o gətirir, məsələn, batalyon komandiri gətirməlidir, top komandiri, indi bir qarda komandiri, və
çıxır, bataryonlarla bir qadır, o ona baxır, düzəlişini verir, ya qabul edir, ya geri qaytar, təzərdən işlədir və ya təsdiq edir. Yəni, əsas, bunu məsələn, bir yaxşı məqamında tutabilirsiniz, həmişə hörmətli dövlət iddiamçısı Ərxan Əliyev deyir ki, Şuşanın müdafiəsi məsələsində komendant iş görmür. Və Şuşanın bizi də belə hörmətli Ərxan Əliyev demir ki, Şuşanın həmin dövrdə, mən Şuşada olduğum dövrdə və o ərazinin müdafiə planı xəritədə hazırlanıb göndərilir mi, göndərilir mi? Əməliyyat idarəsi, komendanta. Əgər ki, komendanta göndərilməliymişsə, olur mu, olmuyor? Olmayan şey, mən onu olmamışam, mən onu, əgər mən onu tərtib edeyim, mən onu həyata keçirməliyim, bunu da əməliyyat edəm, müdafiə nazirəm, nəyə var? Aynədir. İndi Ərəkət Mələk bir maraqlı sual verir. Bəli. Buradan kim məhkum olmalıydı? Başqa. Hamdın bölgeyi göstərilir və xəritənin də 500.000 gələk orada səhvləmirəm, ya əzmini oradadır. Ondan sonra həm xəritə əsasında, xəritə ona təqdim olunur. O xəritə əsasında işçi karda hazırlayır, komandir brigada və uyğun olaraq komandir brigada daxil olan digər tərbiyyət bölmələr. Və həmin dövrdə ancaq bu işlə məhsul edilmizdə Başqaracaq, bax, müdavələr və bir də kiçik qarda deyilən şeyin hazırlamalı dövrlərdəki hər bir səhətlə var. Müdafiə nazirində bu məsələdə, onun rolu nədir? Bu xəritə bir komandir hazırlamırsa, başqaracaq təhsillənirsə, gətirir əməliyyat ərazində deyilmirsə? Yox, bu məsələdə müdafiə naziri həmin məhsəsinin rəhbəridir. Amma sadəcə olaraq, ümumi olan heç bir araşdırılmadan, əvvəldən ki, sifariş olmuşdur müdafiə naziri, yəni müdafiə naziri konkret Rəhim Qazıyev. Bu işdə günahsız oldu da bütün sistem onu tutdu. Yox, sonra başla. Başlığın deyəni alıb çəkdi. Necə bilir, müsafir edir. Ha. Doğru deyir. O deyir ki, 22 apreldə yenicə yaranmış brigadan kredit vakansiyası, yəni 20-nin əvvəlki daxil yerində Şuşa Laçın ərazidə köçürülməsi haqqında 0136-ı və orada da yazılır ki, əmrin yerinə getirilməsi icrasından nəzarət baş qərargah rəisinə tapşırılmış. Onlar bir dəfə də olsun sonuna bir qoyur. Yox, bu dəfə məndə yoxdur, qədər. Orada kabinet 23-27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 
İnqilabı Nazir, baş qərargahı imzasına dedi. Bu, ona dalara dedim ki, bu karta məsələsi, bu döyüş mövqeləri, bu zekra uyğun bütün gecələ komandaya gəlir. Ona da nəzarət baş qərargahı, ona da baş qərargahı müvafiq idarələri dedi. Burada inşallah sınırlarının komandiri, gecələ komandiri lazım. Bu yetir yerine yetirmiştim o vaxtı. Yerine yetirdim o. O müddət onun yerine yetirseydi, o aşağı onlar. Yok. Aynen. Başka soru yoksa ben sizden posta bunu hareket ettirebilirim dedi. Ve bütün bu gelişat dövründe de hem gazet defelerle o kararlı ve ilahı vesaire o partiler işledi. Sizin bir bazı buna aydınlık edildi. Buyurun. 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 Siz gösterirsiniz ki, evvelden de böyle ifade verirsiniz ki, siz Ağustos'ta 93 yılda ümumiyyətli mənsəlçi müəyyən münaqişədən deyəndən sonra sizə qarşı münasibət dəyişdi. Və o bütün maşında yoxlamalar və ilaqlar və s. o söhbətin davamı oldu, elə deyilmi? Və cinayət işində ondan sonra sizin haqqınızda başlanıldı və... Bax, mən sizi tutum, yox, elə deyilmi? Mən bir dərəcəyim bunu. Sizin laf yaxşı, nə olur ki? Mənə torba çıxmaya başlamış, çox olar bəndə. Sadəcə olar. Siz tutun, biz tutmayın, onu bir dərəcəyim. Qoy bir dəqiqə sonra. Ben bildim onu. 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 Ben bildim onu.
dövlət tərəfindən siz deyən olsun. 10 dəfə mənə məhsubluğunuzu sözünüzü əksinə gedir. Mən eşitməmişəm onu. Siz yaxşı deyirlər. Siz onu mənə gətirəcəksiniz. Həmin tarixi 93-cü. Bəli, bəli. İndi siz görün, mən nə qədər əqliyyindən işləmişəm ki, mənim bir anabası nazir olduğum məhsədə sifarişlə və ya sifarişlə hazırlanan 62 üstün daqa həqiqətə xidmət edir. Hansı ki o vaxt Rəhəm Qacı hələ müdafiəni açmışdır. Eyni zamanda Rəhəm Qacı göstərir ki, ekspert rəyləndə, ekspertə o Məcid Xasir və İstintar tərəfindən təhsillər, tədbirlər falanlar ki, və qərəzli onun haqqında bunu verilir. Təşkil olunmuş xərəkdir. Bir dəqiqə, çox sağ olun. Əvvəl zəhətlə çox. Batalyon orada. Ne baktın? Batalyon. Camlarda su tutuyor.
Siz gələndə həmin hərbi hissədə komandir kim idi? Heç kim yox. Nə qədər döyüşçü var idi? Hazır şuradan mı? Yox, həmin hərbi hissədə falan var. Hərbi hissədə fəaliyyətini göstərəndən ya? Siz bax, konkret ola gələndiniz. Şuşadan bir yer hərbisələr də orada siz gələndə, ümumiyyətlə nə qədər döyüşçü var idi təxminən? Şuşa batalyonunda, yaxlanın batalyonunda. Konkret batalyonları bilmiyorum. Ama ki, ümumiyyətlə nedir? Nindən çox adam var idi. Təxminən çox adam var idi. Və şimdi mi konkret hərbi listəsi batalyonu işləyirsən, 777 hərbisidir. Tehnikadasının hərbisdə də olursa, məhsusat olan yox, sizin ilavəsə hərbi batalyonda olan tehnika, ağır tehnikdən nədən ibarət edir, qədər edir. Tanklar qədər idi, zəngi nə qədər idi? Tanklar bizə prezid edir, tanklar bizə tanklar idi. Bizə tanklar idi. Tanklar idi. BMW hansı markaydı? BMW bizləri qalın. Sonra? Bir dənə də BMW 2. Sonra hansı BMW var idi? Şuraya gələndə bir dənə də H-Tab edilər. H-Tab. 70 deyil. Cəmi nə qədər idi senin hansı tanklarım bir yerde. Bir yerde tanıttım. Yani böyle şey, tamam. Alıp şey yapalım. Ola kapıda da o sadece gösterir. Çekimi çekmesin. Demek 1200 nefretler müstelif tercihlerden derler vardı. Onu tahmin edeceğiz. Demek tehnika 3 tank 72 ve 75. 5 BMW 1. 4 BMW 2, 2 BMW, 2 BMW 80, 1 adım BMW 70, cəmi 17 BMW. Sonra, əlavə hansı bu artilleriya qurular var? Artilleriya qurular var. Ustamaqda yazırsınız burada, biz bir BMW 2, bu mesela Neşbrani başını, bu da ustama demək, ustamaqda kristal istəyir. Bir ədəd tank 55 kosalarda, Şuşada 2 ustamaqla BMP 21 qram, belə yazmışsınız sadəcə. O Şuşada idi, o bizə yeri yox. Şuşada yəni bunlar var idi? Şuşada 2 dənə ustamaq qram var, yəni bizə yeri yox. Bu BMP-yə aid yazmışsınız Şuşada, sizin hər hissədə bu ifadə. Ümumiyyətlə, o yazılıb Şuşa yazmışsınız. Bu lisənin, bu ifadın lisəsini təhsil edirsən mi? Nəyi? BMP ilə alaq edər. İfadə vermişsiniz. Nə qədər mən bilirəm, onu yazmışam. Ama ki, o əlavələr mühəzmətlərin yox, bax, nolusçı 1992-ci ildə bu ifadəni vermişəm. Genç olaraq, canlı qüvvə ilə alaqa gəlmişsən, sən ifadə edirsən, ifadə edirsən, ifadə edirsən. Yazıqlar var. Adamların sayını. Sayı? Həmən günə həmən o sayı mən də bilirəm. Yox, bu ifadəni vermişsiniz, siz Şuşa bölgəndən bir ay sonra. Mən vermişəm, ümumiyyətlə, nə qədər olub orada. Mən demirəm ki, o həmən günə Şuşa verilməyəm, o qədər adam olub.
Yok, onu ben soruşturmam. Ben sorsam ki, sizin bu tehlike ayet ifadenize demişsiniz. Bunlar takdir edilsen mi biz yani? Biz adamları soruşturmam bu tehlike. Gördük, birkaç evlilikle var. O tehlike var. Siz o vaktin evlerinde ifade veriyorsunuz. Bilirim. Onu takdir edilsin mi? Evet. Siz, gelende Rahim Gazi'ye, Şaba Gazi'ye, yok. Sizin komandir, Özin Muhammed olsun. Kime tabi? Zaten. Şehrinde onun başka bir tabi olduğu şahsıdır ki sizler. Ondan bir şahsızlıklar bir komandir, sağlık. Yok. Bütün o malumatların bazı malına verildi ve oradan emirler aldı. Böyle başa çıkardı. Silahlı sursatı harbi mi götürüldü? Silahlı sursatı biz ümmetle Tamsun'da fena zindan almış. Yok, ablası da almadınız. Ha? Ablası da almadınız. Silah almış o, Zaten Hazretine. Zaten Hazretine olmaz. Kıbrı'nın patlarına almış. Kıbrı'nın patlarına almış o. Paçıda? Paçıda. Bazen aldı şeyden, onu da fena. Bazen aldı, soğuk oldu. Neyi? Savaş ordusunu aldı. Bu sizi mövbelere, bu postlara kim göz açıyorsunuz? Kim bakıyorsunuz mövbelere? Siz bu halde izlediğiniz olan. Ancak sizin üst komandiniz var, üst komandiniz var. Ne anladın mı? O diğer komandiler var, her bir izleler. Onlar da siz tanıdınız var, dışarıda kimler var, diğer izleler, kömürler. Ben çalışmak kenarda kalmış. Bizde olmuyor böyle şey. Melumatım yok. Sizin orada kamer sinasına haber edersiniz. Bak bu videonun başlandı bir iş. Siz hemen bak yapmıştınız arkadaşlar. Yoksa yok yapmamıştınız. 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 Yapmamıştınız.
Bu məlumatı komandir dedi ki, Məhməd o ikinci gün saxlayıcı. Şimdi alın, bu doldurucu, o anan baxı kitabı doldurucu. Kısaksız bir kurdu oldu. Kim mərcədədir ona, kim komandir? 5 gün yukuda oldu. Şimdi yukuda. Dövüş zamanı kim yukudası? Bu yukuda. Mağlı yok, mağlı mağlı. Komandir yaksını, dövüş gelin var. Yaksı. Elisi Mahmut Konkret ne işler görür? Bak bizim baştan. Konkret şey, ne zaman? Sürsatları paylaştırıp, payısları alınmalı. Onlar da o bakımdır. Siz komandir etsin Mahmut Konkret'in emriyden mövbe sınırsız kan. Beni? Görüşe sınırsız kan. Beni çıkmış. Sağın içinde ben hemen devam edeyim. Gün orta mıydı? Gün orta sınırsız, size rakıcım ayda. Ben sizin o ruhu komandirleri var orada. Onlar da öyle. Diğerler, onlar ne istediler? Görüşe bakıyorlar. Onlar geceyle çıktı. Gece sahnesinde. Hemen açma var. Bir üst derne çıktı. Röken aşağı ödem. Dünyadan cidden de alıyordum. Evet. Resim anlayışı bir ifadesi var. Bir saat altında bir geçtirmiş. Aşkını öyle. Daha işte atışma başladı. Dövüş başlamamış. Artilleriler oğullar artık hadi yapmışlar. Ben bakıp ki sizin bu gezeler, gezeler, dövüşler hala bir dakika göndermişsiniz. Sonra bir dakika ben hatırlamıyorum. Bunlar o kazanma var, ne bakmışlar? Dövüşler başlamadan neyse saat sonra. Belki bir daha da komandiri Ergun Çoruk'a tabi ediyorsun. O şeye ne bak ben? O gelende önceden ne kadar şahsiyet ve ahir yaşlı takımdan. Top getirmiştim. Müze top. Dört tane. Sağ olasın. Ona ne getirmiş bu? Çağla Rubene göre getirmiş. Tekniği nasıl? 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 Tekniği bu silahımda bir top yapıyoruz. Yoksa başka silahlar da vardı. Olar çok inanmıyor, inanmıyor. Vallahi öyle konuşuyor. Olar hatırladığını istemiyor. Öyle. Sol veriyor. Bu dava gözü 1.92'de şöyle kantik doğru gördü. Bir kadar inanmıyor, bir neşe kadar artırıyor. 1.70 nefer asker düştü. Ne oluyor? Kaçır bir sürü kazanmış. Bu dövüş başlamadan sonra bir daha da komandirlerinden sizin komandirlerinizin bir ordu satışlar erkek olmuşsunuz, derecelerinizin olur. Olur olur, her hansı bir dövüş satışlarında emir geldiğin için ne etmek lazımdır? Böyle bir tane de benim komandir alırsa, yani hiç pek bir sebebi yani, bir sebebi verdi, etsin ben. Sizin şahitiniz de, siz işlem, bir daha da komandirin böyle bir emir dahil oldu mu? Yok şefendim, bir defa komandir. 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 Taktını verir. Ulan böyle nereye çıkmalıyor. Bu defa taktını verir. Bak böyle bir söhbe. Eşitmemiş.